Salam, hər vaxtınız xeyir. Mən Riyaziyyat müəllimi Sənan Vəliyev. Bu gün sizlərlə artıq tədris ilinin sonuncu ümumi sınaq imtahanı 17-nin riyaziyyat suallarının testlərini izah eləyəcəm. Özünüz də bildiyiniz kimi Nuri Akademik Tədris Mərkəzi olaraq bu il avqust ayından etibarən tam ödənişsiz ümumi sınaq imtahanları keçirdirdik ki, artıq yüzlərlə müdavim bu sınaqlardan ödənişsiz şəkildə yararlanmışdı. Bu da sonuncu sınaq imtahanıdır. MIQ formatında 20 sualı əhatə eləyir. Gəlin sualların izahı ilə tanış olaq. Birinci sualda deyir ki, cəmi 180 olan 6 ədəd artma sırası ilə düzüldükdə iki qonşu ədəd arasında fərq eynidir. Yəni burada elə bir çətin bir məqam yoxdur. Sözü bəzən müdavimlər başa düşə bilməsə belə, belə deyim. Məsələn, 6 dənə ədəd arasındakı, iki qonşu ədəd arasındakı fərq o deməkdir ki, məsələn, ya 2-2 artır hər bir ədəd, ya 3-3 artır, yəni fərqləri eynidir. Yəni eyni fərqə malikdirlər. 6 dənə ədəddir. Deyir, böyük ədəd kiçik ədəddən 3 dəfə böyükdür. Tutaq ki, bu olsun böyük, ən kiçik ədədim olsun bu, x. Bu da olsun böyük ədədim 3x. Bizə deyir ki, böyük ədəd kiçik ədəddən 3 dəfə böyükdürsə, ən böyük ədədi tapın. Baxın, aradakı məsafələr eynidir. 1, 2, 3, 4, 5. Düzdür? Məsələn, ədəd oxunu düşünsək, neyinsə arasındakı məsafəni tapmaq üçün neyinirəm? Böyük ədəddən kiçik ədədi çıxıb, arasındakı bölgülərin sayına bölürəm. Düzdür? Məsələn, tutaq ki, məsələn, belə bir, məsələn, tutaq ki, bura 2, 3-dür ədəd oxunda. Düzdür? Məsələn, mən bu 2 ilə 3-ün aralığını 1, 2 yerə bölmüşəmsə, onda hər kəs belə deyəcək ki, məsələn, müəllim, bura olacaq nə? 2 tam, məsələn, 3 yerə bölməmişəm. 2 tam 3-də 1 bu olacaq. 2 tam 3-də 2 bu olacaq. Üzərinə 3-də 1 gələndə də 3 tam alınır. 2-nin üzərinə 3-də 1 gələndə 3-də 1, 2 tam 3-də 1, üzərinə 3-də 1 gələndə 2 tam 3-də 2, üzərinə 3-də 1 gələndə 3 tam. Necə tapdım bunu? 3-dən 2-ni çıxdım, böldüm aradakı məsafələrə, yəni 3-ə. Oldu 3-də 1. Burada da 3x-dan artma ardıcıllığını tapmaq üçün x-i çıxacam. Böləcəm 1, 2, 3, 4, 5-ə. 5 dənə dama var, arada məsafə var. Bu da eləyəcək 2x böl 5, yəni 0,4x. Və biz də məsələn, baxın, bura olur onda 1,4x. Bura olur 1,8x. Bura olur 2,2x. Bura olur 2,6x. Və bizə deyirdi ki, onsuz da bunların 6 ədədin cəmi 180-ə bərabərdir. Hə, indi toplayıram. 3, 2,6, 5,6, 7,8, üzərinə 3,2 gələndə 10,8, deməli, 5,6, 7,8, üzərinə 3,2 gələndə eləyir, deməli, 11, 12x. Üzərinə 1 gələndə 12x bərabərdir 180-ə. Buradan da x-i tapıram 15-ə. Deməli, x 15-dirsə, böyük ədəd istəyir. Böyük ədəd 3x-dir, yəni 45 doğru cavab olacaq Y variantı. İkinci sual. Biri digərinin daxilində çəkilmiş iki düzbucaqlığın kiçiyinin perimetri. Baxın, bu kiçikdir. Kiçiyin perimetri, eni 2, uzunluğu 3 olarsa, perimetri 2 vurulsun. 2x üstə gəlinsin x-dır. Yəni 2 vurulsun 3x, yəni 6x bərabərdir 18-ə. Mən buradan x-in 3 olduğunu tapıram. İndi x 3-dürsə, deməli bu kiçik üçbucaq, belə deyim, 6-nın 3-ədir. Böyük üçbucaq isə 9-un 12-ədir. Və mən ştrixlənmiş hissənin sahəsi istəyirsə, S ştrixlənmiş bərabərdir. S böyük çıx, S kiçik. Böyüyün sahəsini necə tapıram? 9-u vururam 12-yə 108. Çıxıram 6-ı vururam 3-ə 18. Doğru cavab olur 90-dır variantı. İkinci sualda. Üçüncü sual bəzi müdavimləri çaşqınlıq yarada biləcək bir sual tipidir. Diqqətli olun bu sualı işləyərkən. Deyir, ata ilə oğlunun yaşlarının fərqi oğulla qızının yaşlarının fərqindən 2 dəfə çoxdur. Deməli, biz ümumiyyətlə atadan, oğuldan, anadan danışacağımız üçün ən rahat bir şəkildə gəlin biz hər birinə bir hərf deyək. Məsələn, ataya x deyirəm.
Anaya Y deyəcəm. Oğula T deyəcəm. Qızın yaşına da bunlar hamısı indiki yaşlardır, D deyirəm. İndi deyir ki, ana ilə oğlun yaşlarının fərqi oğulla qızın yaşları fərqindən 2 dəfə çoxdur. Deməli, anaya nə demişəm? Deməli, ata ilə oğlun. Deməli, ataya nə demişəm? X-la T-nin yaşları fərqi. Oğulla qızın yaşları fərqindən. Oğulla qızın yaşları fərqi də T oğula demişəm. D-ni çıxıram, vururam 2-yə. Yaşları fərqinin 2 mislidir. Onda biraz bunu sadələşdirsəm, x çıx t bərabərdir. Vurub atsam 2t çıx 2d. Bu t-ni də keçirsəm bu tərəfə x bərabərdir 3t. 2t-ni keçirsəm 3t çıx 2d. Bunu burada belə bir dairəyə alıram. Daha sonra nə deyir? Deyir ki, ana yaşda oğuldan 2 dəfə böyükdür. Ana yaşda oğlundan 2 dəfə böyükdür. Yəni, ananın yaşı y-dirsə, oğlun yaşı t-dirsə, ana y bərabərdir 2t-yə bərabərdir. Daha sonra nə deyir? Deyir 3 ildən sonra ailənin bütün üzvlərinin birlikdə, yəni burada ailənin üzvləri, yəni burada nənə baba olmamağına görə mən elə mötərizədə də ana, ata, oğul və qız yazmışam. Yəni x, y, t-nin və d-nin birlikdə yaşları cəmi 3 ildən sonra 145 olacaq. Biz indiki yaşlarının cəmi nədir? 3 ildən sonra yaşları hər birinin 3 yaş artacaq, yəni ümumilikdə 12 yaş artacaq və bərabər olacaq 145-ə. Onda indiki yaşlarının cəmi 145-dən 12-ni çıxacam, çünki 4 nəfərdirlər, hərəsinin yaşı 3 artsa 12 yaş artır. 145-dən çıxanda indiki yaşlarının cəmi 133 olacaq. Deyir ki, 6 il əvvəl uşaqların toplam yaşı bütün ailə üzvlərinin yaşına 86 il az idi. Baxın, deyir ki, 6 il əvvəl uşaqların toplam yaşı. 6 il əvvəl indiki uşaqların toplam yaşı T üstəgəl D-dir. 6 il əvvəl T üstəgəl D çıxılsın 12 yaşında olacaqlar. Çünki 6 il əvvəl qardaş da kiçilir, bacı da kiçilir. Ona görə ümumi yaşlarının cəmindən 12-yə çıxır. Deməli, 6 il əvvəl onda deyir ki, toplam yaşı bütün ailə üzvlərinin yaşından 86 il az olacaq. Bütün ailə üzvlərinin yaşı hal-hazırda 133-dür. 6 il əvvəl deyirsə, 4 nəfər hamısı 6 yaş kiçiləcək. İndi 133-dürsə, bütün ailə üzvlərinin yaşları cəmi olacaq 109. Düzdür? Deyir, bu 109-dan, bu ikisinin yaşları cəmi, bu 109-dan 86 il az olacaq. Çıxıram 86-nı. İndi T üstəgəl D nəyə bərabər olur? 12-yi keçirsəm, bundan bunu çıxanda eləyir 23. 12-yi də keçirsəm, deməli, qardaşla bacının yaşları cəmi 35-dir. İndi, qardaşla bacının yaşlarının cəmi 35-dirsə, gəlin biz belə bir şey eləyək. Məsələn, əvəz etmə ilə həll eləyək. Məsələn, T bərabərdir 35 çıxdığı yazaq. T 35 çıxdıqdırsa, getirib yuxarıda belə deyək də, biz bilirik axı, həm də T üstəgəl D 35-dirsə, mən burada bunu 35 tapmışamsa, onda ana ilə belə deyək, atanın da yaşları cəmi tapa bilərəm də, 133-dən 35-i çıxaram, bərabər olar 98-ə. İndi atanın yaşı nədir? Deməli, 2T çıx 2D. Biz bunu x ilə y-in cəmi 98-dirsə, yazaram ki, 3T çıx 2D atanın yaşıdır. Üzərinə 2T ananın yaşını gələndə eləyir 98. Bu da nə eləyir? 5T çıx 2D bərabərdir 98-ə. Getirib T-nın yerinə 35 çıxdığı yazsam, ondan da 2D-ni çıxsam, eləyəcək 98. Düzdür? 98. İndi vurub atsam, deməli, burada nə eləyir? 175 çıx 5D çıx 2D, yəni 7D bərabərdir 98-ə. Onda 7D bərabərdir 175-dən də 98 çıxanda 77, D eləyir 11. Deməli, mən D-nın yaşını tapdım. D kim idi? Gəlin baxaq, D qız idi. Qızın yaşı 11-dirsə, onda qardaşın yaşı 24-dür. Buna uyğun olaraq da bizdən atanın yaşını soruşur. 72, 24-ün 3 misli çıx 22. Eləyir atanın hal-hazırda 50 yaşı var. C variantı. Nisbətən çətin yaş məsələsidir. Bir daha izah eləyirəm. Deməli, atanın X, ananın Y, oğlun T, qızın da D yaşını götürdüm. Deyir, ata ilə oğlun yaşları fərqli. Yəni, X çıx
T bərabərdir. Oğulla qızın yaşları fərqindən 2 dəfə çoxdur. T çıx D vurulsun 2. Onda x çıx T bərabərdir 2T çıx 2D-yə. T-ni keçirsən bu tərəfə x bərabərdir 3T çıx 2D-yə. Buradan bu əvəzləməni dairəyə alıram. Daha sonra nə deyir? Deyir ki, ananın yaşı da oğuldan 2 dəfə böyükdür. Yəni y bərabərdir 2T eləmiş olacaq. 3 ildən sonra ailənin bütün üzvlərinin birlikdə yaşı 145-dir. Onda hal-hazırda ailənin üzvləri 3 ildən sonra 145-dirsə, indi o 145-dən 12-ni çıxaram. Çünki hər kəs 3 yaş böyüyəcək. Onlar hal-hazırda yaşlarının cəmi 133. Amma sonra deyir ki, bu indiki yaşlarının cəmidir. Baxın, buraya yazaq indi. Aha. Deməli, 6 il əvvəl uşaqların toplam yaşı bütün ailə üzvlərinin yaşından. 6 il əvvəl qayıdırıq 6 il əvvələ. Uşaqların toplam yaşı T üstəgəl D-dir, amma 6 il əvvələ getmişəmsə, deməli 6 il əvvəlki yaşlarının cəmi soruşursa, ondan 12 çıxmalıyam. Deyir, bu yaşları cəmi ailənin 6 il əvvəlki bütün üzvlərinin, yəni ailənin də indiki yaşlarının cəmi 133-dürsə, 6 il əvvəl bütün üzvlərinin yaşlarının cəmi 109-dur. Ondan 86 il azdır, yəni çıxırsan ondan 86. Buradan T üstəgəl D-ni 35 tapırsan, T-ni tapırsan 35 çıx D. T ilə D-nin cəmi 35-dirsə, X ilə Y-in cəmi 98-dir. X-in yerinə getirib 3T çıx 2D yazırsan, Y-in yerinə 2T yazırsan, getirib əvəz etməklə D-ni tapıb 11, T-ni tapırsan 24. Və getirib yerinə qoyub atanın yaşını tapırsan, hətta burada yerinə qoyub ananın yaşını da tapmaq mümkündür. Deməli, daha sonra baxaq 4-cü suala. Deməli, 4-cü sualda bir hovuzu A krantı tək başına 5x saata, B krantı tək başına 10x saata doldurur. Hovuzun dibindəki C krantı isə bu hovuzu 15x saata boşaldır. Deməli, 1 saata A kranı 5x-da bir hissəni doldurur. B krantı 10x-da bir hissəni doldurur. C krantı isə 15x-da bir hissəni boşaldır. Əgər doldurur deyirsə, biz bilirik ki, ikisini toplayırıq. Topla. Amma boşaldır deyəndə həmin cəmlərdən, yəni ümumiyyətlə boşaldır deyəndə çıxırıq. Yəni 15x-da biri çıxırıq. Bu zamanda boş hovuz 60 saata dolar. 1 saata da hovuzun 60-da bir hissəsi dolar. Bu cəm bərabər olar 60-da 1-ə. Orta məxrəci elə 60-a getirsək daha yaxşıdır. 12-yə vururam, 6-ya vururam, 4-ə vururam. Eləyir 12 üstəgəl 6 çıx 4 bölünsün 60x bərabərdir 60-da 1-ə. Onda burada deməli eləyir 18 çıx 4, 14 bölünsün 60 vurulsun x bərabərdir 60-da 1-ə. 60-da 1 qalması üçün bu x 14 olmalıdır ki, bu 14-lər ixtisar getsin, 60-da 1 qalsın. Deməli, x 14 olmuş olacaq. Doğru cavab Y variantı. 5-ci sual. Şagirdlərin iştirak etdiyi yardım kampaniyasında 370 manat pul yığılır. Şagirdlərin bir hissəsi 10 manat, digər hissəsi isə 20 manat verir. Tutaq ki, 10 manat verənlərin sayı x dənə, 20 manat verənlərin sayı y dənə olsun. Onda x-dən y-in cəmi 25-dir. Amma 10 manat verənlərin sayı, yəni 10x üstə gəlinsin, ümumi pul 370 manat daha, x dənə 10 manat verən 10x pul vermiş olur. Y dənə 20 manat verən 20y verir. Bu da 370-ə bərabər olmuş olacaq. Buradan x-i tapıram ki, 25 çıx y-dir. Getirib yerinə qoysam, 10 vurulsun, 25 çıx y, üstə gəlinsin 20y bərabərdir 370-ə. Deməli, 250 çıx 10y üstə gəl 20y bərabərdir 370-ə. Buradan da 10y eləyir 120, y bərabərdir 12-yə. Y 12-dirsə, bu da eləyir 13. Bizə də deyir neçə şagird 10 manat verib, 13 şagird 10 manat pul verib. Doğru cavab olur D variantı. 6-cı test tapşırığı. Aralarındakı məsafə 160 km olan A və B stansiyaslarında iki yük qatarı qarşı-qarşıya hərəkətə başlayır. Qatarlardan birinin sürəti 30 km/saat, digərinin sürəti 50 km/saatdır. Qarşı-qarşıya hərəkət edirsə, bilirik ki, S-im 160 km-dirsə, V1-im olur 30, V2-im olur nə 50. Düzdür. Bizə də deyir, qatarlar hərəkətə başlayan birinci qatarın ön hissəsindən qonan bir arı səsdən qorxaraq
B stansiyasından doğru saatdə 120 kilometr sürətlə uçmağa başlayır. B-dən hərəkətə başlayan qatara çatdıqdan sonra yenidən birinci qatara doğru, məsələn, baxın, A-dan biri yola çıxır, B-dən biri yola çıxır. Məsələn, bu arı gəlir B-yə, səsdən qorxur, qaçır A-ya, A-dan da qaçır B-yə. Yəni, A ilə B stansiyası arasında hərəkət eləyir. Bizə də deyir ki, sürəti 120 km/saatdır. Birinci qatara doğru uçmağa başlayır. Bu qayda ilə dayanmadan bir qatardan digərinə tərəf arı qatarlar qarşılaşana kimi belə deyək də dayanmadan uçur. Bir qatardan digərinə tərəf. Və bu dayanmadan uçan nə zaman uçur? Dayanan deyəndə ki, yəni qatarlar görüşənə qədər bizə lazımdır ki, bu nə qədər yol gedəcək. Qatarlar görüşənə qədər gedən yolu tapmaq istəyirəmsə, onsuz da arının getdiyi yolu tapmaq üçün mənə zaman lazımdır. Bu zamanda necə tapacağam? Bu zamanı da elə bu qatarların sürətindən tapacağam. Bilirik ki, qarşı-qarşıya hərəkət zamanı S bərabərdir V1 üstəgəl V2 vur T-yə. Burada mən T-ni tapmaq üçün S-i böləcəm V1 üstəgəl V2-yə. Yəni 160-ı böləcəm 30 üstəgəl 50, yəni 80-ə. Deməli, qatarlar da 2 saat hərəkət eləyir. Arı da onlarla birlikdə 2 saat hərəkət eləyir. Və arının sürəti 120 km/saatsa, 2 saatda hərəkət eləyəcəksə, deməli, saatda 120 km/saat hərəkət eləyirsə, 2 saatda 240 km yol getmiş olacaq. Doğru cavab olacaq A variantı. Daha sonra 7-ci sual. Su ilə birlikdə qabın ağırlığı 20-dir. Yəni X-la Y-in cəmi 20-dir. Suyun 6-da 5 hissəsi boşaltdıqda, 6-da 5 hissəsi boşaldanda 6-da 1 hissə qalır. Məsələn, mən suyun çəkisinə X, qabın çəkisinə Y desəm, X-la Y-in cəmi 20-dir. Suyun 6-da 5 hissəsi boşalanda 6-da 1 X su qalır. Amma qabın da kütləsi üzərinə gəlir və kütlə olur 5. Mən bu sistem tənliyi tərəf-tərəfə çıxsam, 6-da 5 o 1,6-da 6-da 6-da 1 çıxanda 6-da 5 bərabər olar 15-ə 20-dən 5 çıxıram. X bərabərdir 15-i vururam 6-ya bölürəm 5-ə. Eləyir 18. X 18-dirsə boş qabın kütləsi 2-dir. Doğru cavab olacaq B variantı. 8-ci sual. Deyir şəkildə A, B, C, D, Y, F düzgün altıbucaqlısının rənglənmiş hissəsinin perimetri 21, rənglənməmiş hissəsinin perimetri 32-dir. Bu şərti nəzərə alaraq A, B, C, D, Y, F-in belə deyək də düzgün altıbucaqlısının perimetrini tapın deyir. Belə deyək də bəzən ola bilər müdavimlər desin ki, cavab 53-dür, amma özüm cavabı 53 vermədim ki, çox müdavim elə düşünəcək ki, belə deyim, hə, 32 ilə 21-i toplamalıyıq, belə deyək. Amma bu elə deyil. Cavablar içərisində 53-ü vermək istəyirdim ki, bəlkə səhvli olar falan. Amma səhvlik yox, əsasən öyrənməyinizi istəyirəm. Burada deməli, ümumiyyətlə düzgün altıbucaqlığınız nədir? Düzgün altıbucaqlı bütün tərəfləri, bütün bucaqları, bütün daxili bucaqları, bütün xarici bucaqları bir-birinə bərabər olan fiqurdur. Yəni, bunların hər birinin tərəfi A-dır. Mən bu kəsik var, baxın, bu rənglənmişsəm, bu kəsiyin ümumi uzunluğuna bir T desəm, onda mən bilirəm ki, məsələn, rənglənmiş hissənin perimetri necə tapılır? 2A üstəgəl bir dənə T bərabərdir 21-ə. Rənglənməmiş hissənin isə 4A üstəgəl T bərabərdir neçəyə? 32-yə. Və mən bunları tərəf-tərəfə belə deyim də, çıxsam əgər, alaram nə? 4A-dan 2A-nı çıxaram, 2A, T-lər gedər, bərabərdir 21-ə. Deməli, A-nın biri 2 dənə A 21-dir, düzdür? 2 dənə A 21-dir və bizdə düzgün altıbucaqlığın perimetrini tapmamızı istəyir. Perimetr 6 dənə A-dır, yəni 3 vurulsun 2A, yəni 3 vurulsun 21. Cavab eləyəcək neçə? Deməli, 3, deməli, doğru cavab olacaq, bir dəqiqə, 21 yox, 11. Dəqiqə, üzr istəyirəm. Bu çıxanda səhv çıxmışam. Bura baxıb çıxmışam. Deməli, 2A 11-dir. Bunun yerinə 11 yazanda doğru cavabım olacaq 33. Yəni, Y variantı. Bunun da səbəbi nədir? Məsələn, 2A 11-dirsə, bu kəsiyin uzunluğu 10-dur. Baxın, bunun uzunluğu 10-dur. Bunun uzunluğu 10-dursa,
Bu belə deyim də, mən bunu həm burada nəzərə alıram, həm burada nəzərə alıram. Ona görə mən 21 ilə 32-yi toplayanda perimetri tapmıram. Çünki mən bu t-ni 2 dəfə nəzərə almış sayılıram. Bu eləyir 53. Bu t-nin də biri uzunluğu 10-dursa, 2 dəfə nəzərə aldığım üçün bunu çıxıram. Çünki perimetr xaricdə axı, daxil nə əlaqəsi yoxdur. Olacaq 33. Yəni doğru cavab olacaq Y variantı. 9-10 sual. İki qardaş saat 8-də eyni zamanda evdən meşəyə yola düşür. Yolun 4də 1 hissəsi getdikdən sonra kiçik qardaş xatırlayır ki, qol saatını evdə unudub və geriyə qayıdır. O, saatını götürərək yenidən həmin sürətlə meşəyə yollanır. Böyük qardaş meşəyə vaxtından 10 dəqiqə əvvəl, kiçik qardaş isə 10 dəqiqə gec olmaqla çatır. Qardaşlar meşəyə saat neçədə çatmalı idilər? Deməli, belə düşünün də. İki dənə qardaş planlayır ki, saat 8-də evdən çıxacağam, neçədəsə olmalıydıq meşədə. Amma kiçik qardaş saatını evdə unutduğu üçün yolun yarısına, belə deyək də, 4də 1-dən evə qayıdır. Tutaq ki, evdən A-dan B-yə qədər, yəni meşəyə qədər olan məsafə olsun 400 kilometr. Bunlar 400 kilometr getməli idilər. Saat 8:00-da da yola çıxıblar. Amma böyük qardaş neyniyib? Böyük qardaşın heç nə yadından çıxmayıb. Böyük qardaş elə 400 kilometri tam gedib. Düzdür? Amma kiçik qardaşın işi çətindir. Çünki o yolun 4də 1-nə çatıb, yəni 400-ün 4də 1-i, yəni 100 kilometri gedib. Bunu özüm müəyyən bir qiymət vermişəm. Amma siz istəsəydiniz 300, 200, 140 da verə bilərdiniz. Deməli, yolun 4də 1-nə, yəni 100 kilometri gedib, yadına düşüb ki, saati evdə qalıb. Yəni 100 kilometr gedib, 100 kilometr qayıdıb evə, evdən təzədən 400 kilometr də meşəyə gedib. Yəni kiçik qardaş isə 600 kilometr yol gedib. Düzdür? Böyük qardaş 400 kilometr, kiçik qardaş evdə əşyasını unutduğu üçün 400 kilometr, böyük qardaş 400, kiçik qardaş da 600 kilometr yol gedib. Və deyir ki, o saatını götürərək yenidən həmin sürətlə meşəyə yollanır. Böyük qardaş meşəyə vaxtından 10 dəqiqə əvvəl, yəni böyük qardaş 10 dəqiqə tez çatır. Məsələn, tutaq ki, mən saat 9-da çatmalıydım, belə deyim də. Məsələn, tutaq ki, mən saat 9:10-da çatmalıydım, gəlib 9-da çatmışam. Amma kiçik qardaş isə 9:10-da çatmalıydı, 9:20-də çatıb. Deməli, belə bir şey var ki, məsələn, böyük qardaş 400 kilometrə x dəqiqə vaxt sərf eləyibsə, balaca qardaş 600 kilometrə x üstə gəl 20 dəqiqə vaxt sərf eləyib. Çünki böyük qardaş 10 dəqiqələ tez gəlib, 10 dəqiqədə qardaşını gözləyib. Yəni, böyük qardaş 20 dəqiqə tez gəlib çatıb. Yəni, bunlar arasında dəqiqə fərqi 20 dəqiqədir. Onda böyük qardaş x dəqiqəyə çatıbsa, məsələn, tutaq ki, 20 dəqiqəyə çatıbsa, kiçik qardaş ondan 20 dəqiqə gec, yəni 40 dəqiqəyə çatıb. Mən bu indi sistem tənliyi ilə x-i tapa bilərəm, çarpaz vuraraq. Deməli, 400 vurulsun, x üstə gəl 20, bərabərdir 600 x-a, 400x üstə gəlinsin 8000 bərabərdir 600 x-a, onda 8000 bərabərdir 200 x-a, buradan bunlar ixtisar getdi, x bərabərdir 40-a. X 40-dırsa, deməli, böyük qardaş 40 dəqiqəyə çatıb, amma kiçik qardaş 60 dəqiqəyə çatıb. Bizdən çatmaq vaxtları haqqında heç nə soruşmur. Deyir, 8 tamamda evdən çıxan bir, belə deyək, qardaşlar neçədə meşəyə çatmağı planlaşdırırdılar. Yəni, neçədə çatmalıydılar. Böyük qardaş 40 dəqiqə yol gedib, böyük qardaş. Yəni, 8:40-da çatıb meşəyə. Amma o planladığı vaxtdan 10 dəqiqə tez çatıb. Yəni ki, normalda 8:50-də çatmalıydılar. Amma böyük qardaş 10 dəqiqə tez çatıb, yəni 8:40-da çatıb. Kiçik qardaş isə 9 tamamda çatıb, 10 dəqiqədə buna görə gecikib. Çünki planladıqları vaxt 08:50 idi. Doğru cavab olacaq C variantı. 10-cu sual. Yarısı ilə 4də 3-ünün cəmi 20 olan ədəd. Yarısı 2də 1x-dir. Özünü x götürsəm, 4də 3-ü də 4də 3x 20-dir. Onda orta məxrəc bunun hər tərəfini 2-yə vursam, eləyəcək 4də 5x bərabərdir 20-yə. X-i tapmaq üçün də 20-ni vuracam 4-ə, böləcəm 5-ə. Eləyəcək 16. Deyir, olan ədədin, yəni 16-nın 8də 5 hissəsi haqqında deyilən fikirlər. Yəni 8də 5 hissəsi də 8-ə bölüb 5-ə vururam. Eləyir 10.
İndi 10 rəqəmi haqqında deyilən fikirlərdən hansı doğrudur? Ən böyük bir rəqəmli cüt ədəddir, səhvli bir rəqəm deyil, elə 2 rəqəmlidir. 3-ə bölünür, 10 3-ə bölünmür. 3-ə yəni qalıqsız bölünmür. Ən kiçik 2 rəqəmli tək ədəddir. Xeyr, belə deyək, tək ədəd deyil, axı 10 cüt ədəddir. Rəqəmlərin cəmi 1-dir, bu doğrudur. 7 qalıqsız bölünmür. Doğru cavab olur D variantı. 11-ci sual. Durğun sudakı sürəti 20 km/saat olan katerin çayın axını ilə getdiyi sürətin axına qarşı getdiyi sürətə nisbəti 2-nin 3-üdür. Katerin özünün sürəti 20-dir. Çayın sürəti x götürsə, axını ilə gedəndə bilirik ki, katerin çayın sürəti toplanılır. Axına qarşı gedəndə katerin sürətindən çayın sürəti çıxılır, bərabər olunur 2-də 3-ə. Bunu çarpaz vırsam, 40 çıx üstə gəl 2x bərabərdir. 60 çıx 3x-a. Buradan da 5x bərabər olur 20-yə, x-i tapıram 4. Deməli, çayın sürəti 4 km/saat imiş. Sal həmin çayda 7 saata neçə kilometr yol gedər? Sal taxta parçasıdır. Salın getdiyi yol çayın sürətinə bərabərdir. Onda salın getdiyi yol çayın sürətini vururam zamana. Bərabər olacaq 28-ə. Doğru cavab olacaq 11-də A variantı. 12-ci sual. 12-ci sual rahat görünsə də diqqət tələb eləyir. Yəni o qədər də rahat deyil. Çünki bilməliyik 342.575 ədədində minliklərin sayı bir ədəddə olan minliklərin sayını soruşursa mində neçə dənə sıfır var? Demişdim 3 dənə sıfır. Sondan 3 sıfır silirsiniz. Deməli 342 dənə minliyi var. Deyir ki, bu ədəddəki yüzlüklər mərtəbəsində duran rəqəmin, yəni yüzlüklər mərtəbəsində duran rəqəm 5-dir. 5-in mərtəbə qiymətlərinin cəmini. Bu zaman demişdim ki, 5-in mərtəbə qiymətlərinin cəmi deyəndə 5-ləri yazıram. Arada neçə dənə, ilk 5-dən son 5-ə qədər arada neçə dənə ədəd varsa o qədər 0. Olur 505. Cəminin arasındakı fərq, yəni 342 ilə 505 arasındakı fərq. 505-dən 342-nə çıxıram. 3, 6, 163. Doğru cavab olur 12-də C variantı. 13-cü sual. Cəmi 237 olan müxtəlif 2 rəqəmli 5 natural ədəd ilə əlaqəli aşağıdakı fikirlər məlumdur. Deməli, 5 dənə ədədim var. Və bu cəm 237-yə bərabərdir. Ədədlərdən deyir, ikisi 90-dan böyükdür. Ədədlərdən ikisi cütdür. Ədədlərdən ikisi 30-dan kiçikdir. Buna görə də bu ədədlərin ən böyüyü ən çox neçə ola bilər? Tutaq ki, ən böyüyü ən çox neçə ola bilən ən böyük ədədim budur. Ən böyüyüm ən çox deyirsə. Deməli, bu ən böyük ən çoxdursa, digər 4 ədədim mütləq şəkildə ən kiçik olmalıdır. Ən kiçik. İndi gələm şərtlərə. Deyir ki, bunlar mütləq şəkildə 2 rəqəmli ədəddir. Və bunlardan ikisi 90-dan böyükdür. 90-dan böyüyün biri, ikisi məsələn bu olsun. Biri bu olsun, düzdür? Ən böyük, çünki ədəd təbii ki, 2 rəqəmli ədəd 90-dan böyük olacaq. 90-dan böyük olan biri bu olsun. Biri isə ən kiçik 90-dan böyük ədəd olsun, yəni 91 olsun. Aha, ədədlərdən ikisi 30-dan kiçikdir. 30-dan kiçikdirsə birinə deyərəm 10, 2 rəqəmli, birinə deyərəm 11. Onsuz da mənə ən kiçik lazım idi. Ədədlərdən ikisi cüt ədəddirsə, indi bilmirəm biri var 10. Ya bu xana cütdür, ya da x cütdür. Amma belə bir şey var ki, mən bu xanaya yazdığım ədəd mütləq şəkildə elə bir ədəd olmalı ki, bu 90 neçə eləsin. Bunun 90 neçə eləməsi üçün bu 90 neçə 180 neçə edir. Düzdür bu ikisinin cəmi. Yerdə qalıb 50. 50 də bu 10, 11, 20 neçəsi tamamlanır. Deməli mən bura 30 yaza bilərəm. Deyəcəksiniz ki, ay müəllim, bəs yaxşı. Ədədlərdən ikisi 30-dan kiçikdir şərti var. Bu necə ola bildi? 30 30-dan kiçik deyil ki, 30-a bərabərdir. Yəni doğrudur bu şərt. Və buna uyğun olaraq mən x-i tapa bilərəm. Deməli x üstə gəlinsin 21 51 141 bərabər 200. Deməli düz topladım. 142. Çünki 10 11 21 51 142 bərabər 237-yə. X da bərabərdir 95-ə. Doğru cavab olur Y variantı. Daha sonra baxaq 14-cü test tapşırığına. Aha, dairəvi diaqrama aid bir sualda deyir. 2000 nəfərlik universitetdə tələbələrin uyğun bir anket deməli, deyir 2000 nəfərlik universitet tələbələrinə uyğun bir anketdə tələbələrin 25-də 3-ü davamlı olaraq kitab oxuduğu müəyyən olunub. Yəni bu anketdə belə düşünək də 2000 nəfərin 25-də 3-ü iştirak eləyir. Yəni 3-ə vurub 25-ə böləndə 240 nəfər iştirak eləyir.
davamlı olaraq kitab oxuyur bu adamlar. Gəlin dairəvi diaqramda tarixi kitab oxuyanları deməli oxuyanlar tarixi kitablardır, siyasi kitablardır, fəlsəfə, roman və şeir kitabıdır. Bura bilirik ki 90 dərəcədir, düz bucağın işarəsidir. Gəlin bilirik ki dairəvi diaqramda diaqram dərəcə ilə verilsə 360 dərəcəyə bərabərdir. Deməli 60, 75, 72, deməli bu eləyir 127, üstünə 60, 187, üstünə 90, 270. 200, deməli 187, deməli 147, üzərinə 60, 207, 297, 360-dan da 297-ni çıxaram, eləyəcək 3, 63. Deməli tarixi kitab oxuyanlar 63 dərəcədir. Deyir, ümumi burada 240 nəfər iştirak eləyib. Yəni 360 dərəcə ümumiyyətlə 240 nəfərə bərabərdir. Bunun neçə nəfəri tarixi kitab oxuyub? Yəni 63 dərəcəsi x-dir. X-i tapmaq üçün 240-ı vururam 63-ə, bölürəm 360-a. İxtisarlarım gedir. Deməli cavabım eləyir 42. Doğru cavab olur B variantı. Daha sonra 15-ci sual. Pərvizin atası kompüterə şifrə qoymuşdu. O işə gedərkən Pərvizə şifrənin rəqəmləri müxtəlif, deməli 3-ə və 5-ə 4-ə qalıqsız bölünən 5 rəqəmli ən kiçik ədəd 1, 2, 3, 4, 5 rəqəmli ən kiçik ədəd olduğunu söyləyir və bilirəm ki, belə deyim də, ən kiçik ədəd deyirsə, yəni şifrə ola bilər, bəzən şifrə qoyuruq 0000. Amma deyir ki, ən kiçik 5 rəqəmli ədəddir. Və mən bilirəm, ən kiçik 5 rəqəmli ədədim 0-dan başlaya bilməz. Ona görə buna 1 deyirəm, bura 0 deyirəm. Düzdür? 3-ə və 5 4-ə bölünən. 3-ə bölünməsi üçün rəqəmləri cəmi 3-ə bölünməlidir. 4-ə bölünməsi üçün son 2 rəqəmin əmələ getirdiyi ədəd 4-ə qalıqsız bölünməlidir. Rəqəmləri müxtəlif deyirsə, çünki deyir ki, rəqəmləri müxtəlif. İndi gəlin belə düşünək. Mən bura bir 3, məsələn 2 yazsam, çünki ən kiçik ədədir. Bura bir 3 yazmalıyam. Düzdür, ən kiçik ədədi yaratmalıyam. Ən kiçik ədədi yaratmaq üçün ardıcıl yazdım. İndi son 2 rəqəmim 4-ə bölünən ədəd olmalıdır ki, bu ədəd 4-ə ardıcıl bölünsün. Bu da ola bilər hansı ədəd? 32 yaza bilmənənin rəqəm təkrarlanar. 32 çünki 4-ə bölünür. 34 olmur, 36 olur, düzdür. 36-nın görək 3-ə də bölünür rəqəmləri cəmi. 3, 6, 12. Bəli, deməli bu şifrə 10236 imiş. Deməli, indi bizə nə deyir? Deyir, şifrənin son 3 rəqəminin cəmi. 3 rəqəminin cəmi 2 üstəgəl 3 üstəgəl 6 bərabərdir 11-ə. Doğru cavab olur A variantı. Daha sonra 16-cı test tapşırıq. Kuboid bilirsiniz də düzbucaqlı paralelipipeddir. Kuboidin səthinin sahəsi, yəni tam səthin sahəsi 2 vurulsun. S yan üz, yəni üz 1, üstəgəl S üz 2, S üz 3-dür. Deməli 316 bərabər 2 vurulsun 24, üstəgəl 106, üstəgəl x-a. Onda buradan da hər tərəfi 2-yə bölsəm, alaram nəyi? Hər tərəfi 2-yə bölsəm, alaram 158 bərabərdir 130 üstə gəlsin x-a, x bərabərdir 28-ə. Üçüncü üzün sahəsi olacaq 28A variantı. 17-ci sual. Torbada 9 sarı, 8 qırmızı, 12 yaşıl top var. Torbaya baxmadan ən azı neçə top çıxarmaq lazımdır ki, çıxarılan topların hökmü 5-i hökmən eyni rəng olsun. Onda gəlin 4 dənə sarı çıxardaq. Bu tip test tapşırıqlarında hər zaman deyirəm. Ən azı neçə dənə top çıxarmaq lazımdırsa, mütləq çıxarmalıyam 5 dənə. Onda hər rəngdən ondan bir əsliyini çıxardaq. Yəni ki, 5-dən bir əsliyi 4 dənə sarı çıxardaq, 4 dənə qırmızı, 4 dənə də yaşıl çıxardaq. Və çıxardacağım onsuz da son şar, yəni son top, belə torbadan çıxarılan son top, onsuz da hər hansısa bir rəngi hökmən 5 dənə rəngə tamamlayacaq. Məsələn, sarı çıxarsam 5 sarı, 4 qırmızı, 4 yaşıl olacaq. Qırmızı çıxarsam 4 sarı, 5 qırmızı, 4 yaşıl olacaq. Ona görə deməli ən kiçik 4, 4, 4, hökmən də birini də çıxardaraq ən az deməli 13 dənə çıxartmalıyam ki, eyni rəng olmuş olsun. 18. X-in ala biləcəyi ən böyük natural ədədin 4 mislini tapın. Bu misalı həll etmək üçün gəlin hər tərəfi 4-ə vuraq. Hər tərəfi 4-ə vursam, deməli bu ilə bu ixtisar gedər 1 üstə gəlinsin.
Bu ilə ixtisar gedər 2. 2 vurulsun 3x üstə gəlinsin 1. Bu da 4x üstə gəlinsin 36 vurub atsam. Eləyəcək 1 üstə gəl 6x üstə gəl 2. Kiçikdir 4x üstə gəl 36-ya. Onda 6x x'ları bir tərəfə yığsam. Kiçikdir 36 çıx 2 çıx 1. Hə, buradan 2x kiçikdir 34 33-dən. X da kiçikdir 33 bölünsün 2-dən. 33-ü 2-yə böləndə eləyir nə? 16 tam 2-də 1. Düzdür? X-in ən böyük qiyməti daha 16-dır. 17 ola bilməz axı. 16-dır. 16-nın da 4 misli 64-dür. Doğru cavab olur A variantı. 19-cu test tapşırığı. Ayaqqabı ustası 500 ayaqqabını təmir etmək üçün müəyyən qədər zaman ayırır. Tutaq ki, x qədər, x dəqiqə vaxtı 500 dənə ayaqqabını. Yəni, bir ayaqqabıya x dəqiqə vaxt ayırırsa, 500 ayaqqabıya 500 vurulsun, x dəqiqə vaxt ayıracaq. Deməli, bir ayaqqabını x dəqiqəyə tutaq ki, belə deyək, təmir eləyir. 500 dənəsi 500 vur x dəqiqəyə. Deyir, lakin o, hər bir ayaqqabının təmiri üçün 20 dəqiqə daha çox zaman sərf etdiyi üçün həmin müddətdə nəzərdə tutduğu 50 ayaqqabı daha az təmir edir. Yəni ki, elə bilin ki, x dəqiqə bir ayaqqabıya vaxt sərf eləyəcəkdi, amma elə oldu ki, 20 dəqiqə daha çox sərf elədi bir ayaqqabıya və 500 dənə ayaqqabı təmir eləməyəcəkdi, o elədi 450 dənə məcbur. Və bu məcburdur ki, biz düşünmüşdük ki, x dəqiqəyə 500 ayaqqabı eləyərəm. Elə oldu ki, x üstə gəl 20 oldu, amma 450 ayaqqabı təmir elədilər. Deməli, bu gedən vaxtlar bir-birinə bərabərdirlər. Düzdür? X üstə gəl 20-yə. Vurub atsam 500x, 450x üstə gəlsin 9000. Düzdür? Deməli, burada 50x bərabərdir 9000-ə, x bərabərdir 180 dəqiqəyə. Deməli, usta fikirləşirdi ki, 3 saata 500 dənə ayaqqabı təmir eləyə bilər. Buna görə usta əvvəlcə bir ayaqqabını nə qədər müddətə təmir eləyəcəkdi, 3 saata təmir eləyəcəyini fikirləşirdi. Amma elə oldu ki, hər bir ayaqqabıya 20 dəqiqə artıq vaxtı getdi, 3 saat 20 dəqiqə oldu. Buna görə də 450 dənə ayaqqabı təmir eləmiş oldu. Daha sonra sonuncu sual, 20-ci sual deyir, illik 20% artımla banka qoyulan, pul qoyan və bir ili tamamında 3000 manat pul götürən adamın pulunun artımı nə qədər olub? Baxın, tutaq ki, x manat pul qoyub. X 20% artımla bir il qoyub da, ildə 20% artımdır. Yəni, x-i vururam 20-yə, bölürəm 100-ə. Bərabər olur, pul olub 3000 manat. Onda burada deməli, x üstə gəlinsin 0.2x bərabərdir 3000. Onda 1.2x eləyir 3000. Onda x-i tapıram ki, sən demə, x-in nə qədər puluymuş? 3000-i 1.2-yə böləndə eləyir 2500. Deməli, bu şəxs 2500 manat pulu qoyub. Və 1 ilə 20% gəlir gəlib. Yəni, 20% artımla pul gəlib. Və 2500-ün 20%-i də 500-dür. 2500-ün üzərinə 500 də gəlib, olub 3000 manat pul götürüb. İndi deyir ki, bu adam nə qədər artım olub? 500 manat artım olub. Doğru cavab olacaq A variantı. Deməli, bugünlük bu qədər. İnşallah növbəti dərs izah videolarımızda görüşənə qədər test izah videolarımızda, dərs izah videolarımızda əgər izləmək istəyirsinizsə, əgər bu tip sınaqları daha çox belə deyim, işləmək istəyirsinizsə, 051 595 1091 nömrəsini yaza bilərsiniz. Bunu da qeyd etmək istəyirəm ki, bizim sınaqlar qrupumuz var və digər kurslardan fərqli olaraq sınaqlar qrupumuzda tək bir fən deyil, 3 fən birlikdə sınaqlar belə deyim, imtahana qədər sizə göndərilir. Ümumilikdə 16 dənə sınaq göndəriləcək. Əgər həmin sınaqları işləmək istəyirsinizsə, ödənişli bir şəkildə 051 595 1091 nömrəsinə yazaraq sınaqlar qrupumuzda iştirak edə bilərsiniz. Növbəti izah videolarımızda görüşənə qədər sağ olun, salamat qalın.